Azərbaycan şəxsiyyətinə salam. İranın Xarici İşlər Naziri Məhəmməd Cavad Zərif ölkə prezidenti İlham Əliyevlə görüşəndə çox maraqlı cümlələrdən istifadə eləmişdi və bunlara bir qədər olaraq qulaq asanda bundan sonra da Azərbaycan-İran münasibətlərinin yeni müstəfidə inkişaf edəcəyi barəsində danışmağa mümkündür. Bəlli məsələ ki, bu iki ölkə arasında dost-qardaş münasibətləri var və bir qayda olaraq hər iki ölkə bir-birinə çox hörmətlə yanaşmağa üstünlük verir. Bundan sonra bizim münasibətlərimiz hansı müstəvidə inkişaf edə bilər? Elə bu istiqamətdə danışmağa niyyətimiz var. Elə ona görə də Milli Məclisin üzvü Elşad Mirbəşirovla real intervyuda bizim qulağımızdır. Elşad mənim, hər vaxtınız xeyir. Hər vaxtınız xeyir. Hoş gəlmişsiniz. Həqiqətən də Məhəmməd Cavad Zərif ölkə prezidenti ilə görüşəndə maraqlı bir cümlə dedi ki, biz çox xoşbəxtik ki, bizim administrasiyanın dövründə bu iki ölkə arasındakı münasibətlər ən yüksək həddə gəlib çatdı. Və nəzərə alsaq ki, artıq İranda bu yaxınlarda seçkilər də keçirilməlidir və məhz yeni bir komandanın İranda hakimiyyətə gəlməsi də gəlməsinin astanasında belə bir cümlənin istifadə olunması həm də nəyə bir ismarıcı kimi qəbul oluna bilərdi? Həqiqətən də İran-Azərbaycan münasibətləri ən yüksək inkişaf səviyyəsinə çatdı. Nəzərə almaq lazımdır ki, Azərbaycan xarici siyasətinin başlıca prinsiplərindən birini də region ölkələri ilə, dünya ölkələri ilə əməkdaşlığın, münasibətlərin inkişaf etdirilməsi təşkil edir. Və dünya dövlətlərində aydın təsəvvürlər ondan ibarətdir ki, Azərbaycan etibarlı tərəfdaşdır. Azərbaycan təkcə mövcud olduğu regionda deyil, bütövlükdə, qlobal müstəvidə təhlükəsliyin, sülhün təmin olunması istiqamətində töhfə vermək iqtidarında olan dövlətdir. Hesab edirəm ki, Azərbaycan xarici siyasətinin mövcud prinsipləri dünya dövlətlərinin onunla daha yaxından əməkdaşlıq etməsini şərtləndirən başlıca amil rolunda çıxış edir. Və Azərbaycan öz davranışları ilə, nümayiş etdirdiyi mövqe ilə hər zaman sübut edibdir ki, Azərbaycanın dövlət olaraq, beynəlxalq münasibətlərin, beynəlxalq hüququn subyekti olaraq sözü ilə əməli üst-üstə düşür. Etiraf etmək lazımdır ki, müasir dövlətlərarası münasibətlər sistemində bu keyfiyyətə çox nadir hallarda rast gəlinir. Bu baxımdan təbii ki, Azərbaycanın yaxın qonşusu olaraq İran da Azərbaycanla münasibətlərin, əməkdaşlığın hər zaman inkişafında maraqlı olub. Cənab Prezident də İran Xarici İşlər Naziri ilə görüşü zamanı bildirdi ki, İran Azərbaycan üçün qardaş ölkədir və İranla Azərbaycan arasında münasibətlərin hər zaman inkişaf etdirilməsi, əməkdaşlığın genişləndirilməsi hər iki ölkənin maraqlarına xidmət edibdir. Müasir mərhələdə təbii ki, Cənubi Qafqaz regionunda yeni geosiyasi və geoiqtisadi reallıqlardan danışmaqdayıq. Bu reallıqları Azərbaycan formalaşdırdı. Azərbaycanın xarici siyasətinin az öncə səsləndirdiyimiz prinsipləri Azərbaycanın həm region ölkələri ilə, həm də ki, dünya dövlətləri ilə çox yaxın əməkdaşlıq sistemini qurmasına imkan vermişdi. Ayrıca olaraq İran Xarici İşlər Nazirinin səsləndirdiyi fikirlər həm də ona dəlalət edir ki, bəli, İranla Azərbaycan arasında münasibətlər SSR-nin süqutundan sonra Azərbaycanla İran arasındakı münasibətlərin ən yüksək nöqtəsinə çatmışdır, inkişaf nöqtəsinə çatmışdır. Və İran Xarici İşlər Nazirinin bunun böyük uğur olmasını dilə gətirməsi bir daha onu sübut edir ki, Azərbaycan İran üçün çox önəmli bir dövlətdir. Və həqiqətən də müşahidələrimiz aydın göstərir ki, İran hər zaman Azərbaycanla münasibətlərin inkişaf etdirilməsində maraqlı olub. Bir çox hallarda bəli, etiraf etmək lazımdır ki, bəzi məqamlar münasibətlərdə hansısa arzu olunan həddin gözlənilməsini haqqında da fikirlər söyləməyə əsas yaradırdı. Amma digər məqamlarda aydın göstərirdi ki, İranla Azərbaycan arasında münasibətlər hər zaman inkişaf edibdir. Və Ermənistanın işğalçılıq siyasəti, Azərbaycana qarşı təxribatlar törətməsi bildiyimiz kimi Azərbaycanın
hər zaman beynəlxalq əməkdaşlığına və münasibətlərinə də təsir göstəribdir. Təbii ki, ərazilərimizin əhəmiyyətli hissəsinin işğal altında olması Azərbaycanın iqtisadi potensialına, eyni zamanda siyasi əlaqələrinə də mənfi təsir göstərirdi. Təbii ki, bizim dünyadan gözləntimiz əsasən ondan ibarət idi ki, münaqişə vəziyyəti ilə bağlı obyektiv mövqe sərgiləsinlər. Bu obyektiv mövqe də hər zaman səsləndirdiyimiz kimi ondan ibarət idi ki, Ermənistanın işğalçılıq siyasəti dilə gətirilsin. Və biz eyni zamanda dəfələrlə qeyd etmişik ki, münaqişənin tənzimlənməsinin qarşısını alan əsas amil həm də ondan ibarət oldu ki, münaqişənin tənzimlənməsi prosesində iştirak edən subyekt münaqişə vəziyyəti ilə bağlı obyektiv mövqe sərgiləmədi. Amma nəzərə almaq lazımdır ki, İran eyni zamanda öz davranışlarında əsasən Azərbaycanın ərazi bütövlüyünü dəstəklədiyini nümayiş etdirib. Məsələn, bir neçə nümunə qeyd edə bilərəm. Bildiyimiz kimi, Xudafərin su bəndinin tikilməsi ilə bağlı Azərbaycanla İran arasında müqavilə imzalanmışdı. Və həmin müqavilənin imzalandığı dövrdə Azərbaycanın o layihənin gerçəkləşdirdiyi əraziləri Ermənistanın işğalı altındaydı. Düz deyilmi? Bu artıq İranın Azərbaycanın ərazi bütövlüyünə hörmətlə yanaşdığının bariz göstəricisidir. Təbii ki, İranla Azərbaycan arasında münasibətlər, əməkdaşlığın inkişaf etdirilməsi hər iki ölkənin milli maraqlarına cavab verir. Yaxın qonşu ölkələrin yaxın əməkdaşlığı hər şeydən öncə onların yerləşdiyi coğrafiyada təhlükəsizliyin etibarlı təmin olunmasının başlıca şərtlərindən biridir. Və ayrıca olaraq da, xüsusilə son dövrlərdə İranla Azərbaycanın birgə həyata keçirdiyi mühüm strateji layihələr ölkələr arası münasibətlərin siyasi elementlərini daha da gücləndirmişdir. Bu baxımdan mən hesab edirəm və ayrıca olaraq da müşahidələrimiz aydın göstərir ki, İranla Azərbaycan arasında müzakirə olunaraq həllini tapmayacaq məsələlər yoxdur. Və bir neçə təcrübə də bunu aydın şəkildə göstəribdir. Təbii ki, Azərbaycanın həm region ölkələri ilə, həm dünyanın digər ölkələri ilə qurmuş olduğu etibarlı, səmərəli əməkdaşlıq sistemi həm də ona dəlalət edir ki, Azərbaycan dünya ölkələri ilə dinc, yanaşı, mövcud olma, əməkdaşlığı inkişaf etdirmə strategiyasını həyata keçirməkdədir. Torpaqlarımızı işğaldan azad etdikdən sonra İranla Azərbaycan arasında əməkdaşlığın yeni mərhələsi haqqında danışmaq üçün də kifayət qədər ciddi əsaslar var. Bildiyimiz kimi, İranla Azərbaycan dövlət sərhədi ümumilikdə 765 kilometr təşkil edir. Və bu dövlət sərhədinin 132 kilometrə qədəri Ermənistanın işğal altındaydı. Və təbii ki, bu İranla Azərbaycan arasında iqtisadi əməkdaşlığa da öz mənfi təsirini göstərirdi. Nəzərə almaq lazımdır ki, İranla sərhəd ərazilərdə Ermənistan məskunlaşmanı həyata keçirə bilməmişdi. Bunun üçün onun resursları mövcud deyildi. Amma Azərbaycan öz tarixi torpaqlarını işğaldan azad etdikdən sonra İranla Azərbaycan sərhədində effektiv məskunlaşmanı həyata keçirəcəkdir və təbii ki, bu da İran iqtisadiyyatı üçün əlavə dividentlər gətirəcək. Çünki sərhədyanı ərazilərin məskunlaşdırılması müvafiq olaraq həmin ərazi boyunca İranla Azərbaycan arasında əməkdaşlıq imkanlarını genişləndirəcəkdir. Bu baxımdan sualınıza cavab olaraq qeyd etmək istəyirəm ki, həqiqətən də xüsusilə son illərdə İranla Azərbaycan münasibətləri, əməkdaşlığı ən yüksək inkişaf səviyyəsinə çatıbdır. Ayrıca olaraq vurğulamaq lazımdır ki, İranla Azərbaycan münasibətləri az öncə qeyd etdiyim kimi iki ölkənin birgə layihələri çərçivəsində də ayrıca inkişaf tempi qazanmışdır. Bildiyimiz kimi Azərbaycanın da yaxından təşəbbüskarlığı və iştirakı ilə Azərbaycan-Rusiya-İran əməkdaşlıq platforması kifayət qədər səmərəli fəaliyyət göstərməkdədir. Bu platforma çərçivəsində təbii ki, iqtisadi maraqların təmin olunmasına xidmət edən elementlərlə yanaşı, eyni zamanda siyasi münasibətlərin inkişafına xidmət edən amillər də çox olmuşdur. Nəzərə almaq lazımdır ki, həm qeyd etdiyim platforma çərçivəsində, yəni platforma çərçivəsində iştirak edən dövlətlər üçün, həm də ki, dünyanın aparıcı dövlətlər üçün mühüm strateji əhəmiyyət kəsb edən Şimal-Cənub nəqliyyat dəhlizinin yaradılması
hesab edirəm ki, üç ölkə arasında münasibətlərin siyasi elementlərini daha da gücləndirmişdir. Bu baxımdan mən hesab edirəm ki, İranın Xarici İşlər Nazirinin yanaşması həqiqətən məntiqlidir. Azərbaycanla İran arasında münasibətlər bugün kifayət qədər yüksək inkişaf səviyyəsinə çatmışdır və müvafiq olaraq da siyasi münasibətlərin yüksək inkişaf səviyyəsinə çatması əməkdaşlığın yeni istiqamətlərinin tapılması imkanlarını da genişləndirir. Şüdmən, Məhəmməd Cavad Zərif hazırki İranda hakimiyyət olan komandanın eyni zamanda reformator ideologlarından biri kimi qəbul edilir və məhz İranın Xarici İşlər Naziri ümumiyyətlə, İranın qərblə olan münasibətlərinin mümkün qədər yumşalmasına doğru bir sıra adımlar atıb və buna nail də olub. Və indi mənə maraqlı gələn nədir? Şurasındadır ki, bəli, mən bilməm, hal-hazırda İrandakı seçkilərdən sonra hansı komanda gələ bilər. Təxmin eləmək olar, amma dəqiqliyinə demək mümkün deyil. Amma hər bir halda, Azərbaycan da eyni zamanda İranla ümumiyyətlə əlaqələrini daha çox iqtisadi platforma üzərində qurur və bəlli olur ki, bu ən möhkəm əlaqələr kimi qəbul edir. Belə olan halda, Azərbaycan, məhz İranın indiki iqtisadi vəziyyətini nəzərə alsaq, qərblə, qərbə açılan bir pəncərəsi, birinci Piotrun sözündən çıxaq, qərbə açılan bir pəncərəsi rolunu oynaya bilərmi ki, İranın həqiqətən də yeni bir nəfəsliyi, yolu açılsın və İranın da iqtisadi nöqtəyə nəzərdə güclənməsində Azərbaycan da özünün böyük bir rol olsun? Ümumiyyətlə, qeyd etmək lazımdır ki, Azərbaycanın təşəbbüsü ilə həyata keçirilən layihələr, Azərbaycanla əməkdaşlıq edən, ümumiyyətlə, regionda maraqları olan dövlətlərin də mənafiyinə uyğundur. Və təbii ki, Azərbaycanın bugünləri beynəlxalq münasibətlər sistemində və əməkdaşlıq sistemində tutmuş olduğu mövqe ona kifayət qədər çox spektrli fəaliyyət imkanı vermiş olur. Yəni, dünya dövlətləri ilə, dünyanın aparıcı ölkələri ilə Azərbaycanın kifayət qədər yaxın münasibətləri eyni zamanda müəyyən məqamlarda effektiv, səmərəli vasitəçilik missiyasında həyata keçirməyə imkan verə bilər. Bu baxımdan mən hesab edirəm ki, Azərbaycanın hazırda və bundan sonraki mərhələdə təşəbbüsləri ilə, iştirakı ilə gerçəkləşdiriləcək layihələr, bəli, regionda marağı olan, birbaşa region dövləti olan İranın da maraqlarına cavab verir. Nəzərə almaq lazımdır ki, Azərbaycan heç vaxt öz ərazisindən qonşu ölkələrə qarşı istifadəsinə imkan verməyib. Azərbaycan heç vaxt öz ərazisini başqa ölkələrə qarşı poligona çevrilməsinə imkan verməyibdir. Hesab edirəm ki, bir dövlət olaraq bu Azərbaycanın çox böyük dəyəridir. Və az öncə qeyd etdiyim kimi, məhz Azərbaycanın digər keyfiyyətləri ilə yanaşı, bu keyfiyyətləri də onunla əməkdaşlıq etmək istəyən dövlətlərin arealını əhəmiyyətli dərəcədə genişləndirir. Bildiyimiz kimi, Avropa İttifaqının 9 ölkəsi ilə Azərbaycanın strateji tərəfdaşlıq müqaviləsi mövcuddur. Avropanın enerji təhlükəsizliyinin təmin olmasında Azərbaycanın çox təsirli rolu var. Ayrıca olaraq da İran tərəfi Azərbaycanla digər istiqamətlərlə yanaşı, eyni zamanda enerji sahəsində əməkdaşlığın inkişaf etdirilməsində maraqlıdır. Deməli, Azərbaycanın iştirakçısı olduğu layihələr üzərindən İran gələcəkdə enerji sahəsində digər subyektlərlə də əməkdaşlıq imkanı qazanmış olar. Və az öncə qeyd etdiyim məsələnin üzərinə yenidən qayıtmaq istəyirəm. Tam olaraq İran-Azərbaycan sərhəddinin azad olunması, Azərbaycan öz dövlət sərhədlərinə tam nəzarəti həyata keçirməsi gələcək iqtisadi əməkdaşlığın genişləndirilməsi üçün çox unikal zəmin yaradır. Və hesab edirəm ki, yeni iqtisadi resursların da həm Azərbaycanın, həm də ki, bütövlükdə regionun iqtisadi inkişaf potensialına əlavə olunması iqtisadi sahədə əməkdaşlıq üçün Azərbaycana yeni imkanlar, istiqamətlər açmış olur. Təbii ki, belə olan halda unikal coğrafi mövqeyinə görə, tranzit imkanlarına görə Azərbaycanla əməkdaşlıq daha cəlb edici olacaqdır. Bu baxımdan mən hesab edirəm ki, həm dünyanın digər subyektləri ilə siyasi münasibətlərin qurulması baxımından, həm ayrıca olaraq iqtisadi əməkdaşlıq arealının genişləndirilməsi baxımından Azərbaycan İran üçün də cəlb edici ölkədir. Hesab edirəm ki, bundan sonraki tarixi dövrdə Azərbaycanın yeni obrazı İrana əməkdaşlıq etmək üçün əlavə əsaslar vermiş olur.
və Azərbaycanla İran arasında əməkdaşlığın yeni istiqamətləri haqqında da danışmaq üçün əsaslar mövcuddur. Azərbaycan işğaldan azad etmiş olduğu ərazilərdə bərpa quruculuq işlərini həyata keçirməkdədir və İran tərəfi də dəfələrlə bu prosesdə iştirak arzusunu bildiribdir. Bu da yeni əməkdaşlıq istiqamətidir. Təbii ki, iqtisadi müstəvidə həyata keçirilən əməkdaşlıq siyasi münasibətlərin inkişafının ən təsirli elementi rolunda çıxış edir. Dövlətlər arası iqtisadi əməkdaşlıq nə qədər geniş olarsa, onların ümumi maraqlar, maraq dairəsi bura o qədər geniş olacaqdır. Təbii ki, bu platforma əsasında siyasi münasibətlərin inkişafı da müşahidə olunacaq. Bu baxımdan hesab edirəm ki, bundan sonraki mərhələdə, yəni post-münaqişə mərhələsində Azərbaycanla İran arasında əməkdaşlığın yeni bir səhifəsi açılacaqdır. Cənab Prezident bildiyimiz kimi Füzuli və Cəbrayıldə səfəri zamanı Xudafərin körpüsünü dostluq körpüsü adlandırdı. Azərbaycan-İran sərhədlərini əməkdaşlıq sərhəddə adlandırdı, dostluq sərhəddə adlandırdı və bununla da mesaj ötürmüş oldu ki, Azərbaycan bundan sonraki mərhələdə İranla əməkdaşlığını daha da genişləndirmək istəyir və təbii ki, yeni əməkdaşlıq istiqamətlərinin tapılması imkanları da artıq kifayət qədər realdır. Bir məqamda dəqiqləşdirim. Azərbaycan torpaları işğaldan azad eləməklə bahəm eyni zamanda dünyada özün məsələyonda hansı gücə, istər hərbi nöqtəyə nəzərdən, istərsə də siyasi və söz nöqtəyə nəzərdən nə boyda bir gücə sahib olduğunu göstərdi. Və məhz bu görüşdən sonra məndə belə bir təsirat yanır ki, İran daha çox özünün şimal sərhədlərində güclü bir qonşusunun olmasında çox maraqlıdır. Və məhz bu güclü qonşu ilə birləşib, ümumiyyətlə hansısa bir problemləri hər qələməsə hansı sahədə olursa olsun, hər halda hansısa bir yarana biləcək problemləri aradan qaldırmaq daha rahat olar. Hər halda zəif Ermənistan və onunla hansısa bir iqtisadi əlaqələr qurmaq daha çətindir. Nəinki regionda çox böyük gücə sahib olan Azərbaycanla. Bir dəfə də olsun Ermənistanla İran arasında hansısa ciddi layihənin müzakirəsi müşahidə olunmuyor. Təbii ki, cəhdlər olunub, amma bu layihələrin reallaşdırılması imkanlarını biz görmədik. Xatırlatmaq yerinə düşərdi ki, 2000-ci illərin əvvəllərindən başlayaraq İranla Ermənistan arasında dəmir yol layihəsinin həyata keçirilməsi məsələsi müzakirə olunur, amma bu istiqamətdə hər hansı bir irəliləyiş yoxdur. Və doğrudan da İran tərəfi güclü qonşu ilə əməkdaşlıq etməyə daha çox üstünlük verir. Azərbaycanla İran arasında kifayət qədər həyata keçirilmiş və həyata keçirilməsi planlaşdırılan layihələr mövcuddur. Bu baxımdan mən hesab edirəm ki, İranla Azərbaycan arasında bundan sonra əməkdaşlıq daha da genişlənəcək və təbii ki, İranın başlıca maraqlarından biri də ondan ibarətdir ki, Cənubi Qafqaz regionunda təhlükəsizlik məsələləri etibarlı həll olunsun. Azərbaycanın da bu istiqamətdə kifayət qədər böyük potensialı mövcuddur. Minnətdaram Elşad mənim. Çox sağ olun. Siz sağ olun. Uğurlar. Milli Məclisin üzvü Elşad Mirbəşir oğlu Real İntervivdə qonaq idi və Elşad müəllim bizə konkret olaraq Azərbaycan-İran münasibətlərinin yeni müstəvidə necə inkişaf edəcəyi barədə fikirlərini bildirdi və tam əmin olmaq mümkündür ki, həqiqətən də iki ölkə arasındakı münasibətlər bundan sonra da daha maraqlı, daha geniş formada öz həllini tapa bilər. Başqa sözlə, əsl dost-qardaş kimi. Salamat qalın, əsas odur.